Son günlərdəki əlamətlər hadisə Şəkinin tarixi hissəsinin Xansarayla bir yerdə UNESCO-nun dünya irs siyahısına girməsidir. İndi bizim bəzi pragmatik dostlarımız da deyirlər ki, girdikdə nə oldu? Yəni bu bizə nə verəcək, nə qatacaqdı bizə? Mən də ona görə bu UNESCO ilə bağlı kiçik bir araşdırma elədim. Deməli UNESCO BMT-nin tərkibində fəaliyyət göstərən bir qurumdur. Bu müharibələrdə əziyyət çəkən az uşaqlara yemək filan paylayırlar. O döyülür. Deməli 2 dünya müharibəsi bitəndən sonra Birləşmiş Millətlər, yəni United Nations, UN, BMT-dir. Birləşmiş Millətlər Təşkilatının nəzdində yaranan bir qurumdur UNESCO. Təhsil, elm və mədəniyyət təşkilatı. Tam olaraq açılışı belə gedir. Bu, əslində, ilk yaranma məqsədi o idi ki, müharibə dövründə ölkələrin təhsil sistemi ziyan görmüşdü. Müharibə bitən kimi biz deyə bilərik ki, Avropadakı bu təhsil sistemini tez bazar yığışdıraq, sistemə salaq. Bu məqsədlə toplaşmışdılar. Sonradan gəldi içərisinə bunun elm hissəsi də və mədəniyyət hissəsi də girdi. Hal-hazırda dünyanın 193 ölkəsi UNESCO-ya üzvdür. Yəni, bunlar hamısı ölkələr deyilir. Burada məsələn Çin var, amma Hong Kong onun içərisində bir böyük əyalət deyək, o ayrıca üzvdür. Buna görə 193 dənə tam ölkə deyilir. 100-180 hər halda, 170-180 ölkədir. Qalan da onların hissələri özəl olaraq sanılır. ABŞ İsrail tərk edilmişsən deməyəm. Anti-İsrail siyasətlə görülmüş qalın. ABŞ nə İsrail tərk edilmiş? Oooo, mən haqlıyım. Bu təhsil də elm hissəsi miqrarı qoyuruq. O, BMT-nin davamlı təhsil ya da bu kimi proyektlərini dəstəkləyir. Onların 2030 strateji planı var, onun üstündən gedirlər və s. Biz bu öz mövzumuza qayıdanda söhbət mədəni irsdən gelir. Burada dünyanın 167 ölkəsindən mindən çox tarix, mədəniyyət nümunəsi bu siyahıya daxildir hal-hazırda. 2-3 gün əvvəldə Şəkinə əlavə elədilər. Azərbaycandan 3 dənə abidə var. İçəri şəhər hissəsi Qobustan, qayaüstü rəsimlər olan hissə, bir də Şəkinin mərkəzi Xansaray ilə bir yer. Bundan əlavə 13 dənə də qeyri-maddi mədəni irs nümunəsi Azərbaycandan UNESCO-ya, UNESCO-nun o dünya mədəni irs siyahısına daxildir. İndi gələk əsas məsələyə. Bu bir ölkəyə nə verir? Bizi ən çox maraqlandıran hissə, mən də turizm əməkdaşı olduğuma görə, turizmə bir xeyri var bunun. Tutaq ki, bir adam Şəki haqqında oxuyanda ya da baxanda orada bir neçə dər şey görür. 1000 nəfər adam bunu dəstəkləyir ki, hə, gedin. Altında görür ki, çox təhlükəsizdir. Altında görür ki, ucuz ölkədir. Ya, ucuz ölkə o mənada yox. Yəni, qiymətlər aşağı olan bir ölkədir, bir şəhərdir. Ən aşağıda da görür ki, UNESCO üzvüdür. Bu, ekstra bir həvəsləndirmə kimi dəstək olur adamın Şəkini gəlib səyahət eləməyinə. Turizmi avtomatik xeyri olacaqdır. İkinci, daha maraqlı bir hissəsi var. Bu, bizdən ötürüdür. Yəni, əhalidən ötürüdür, deyək. UNESCO-nun bu mədəni irsləri qorumaq üçün bir fondu var. O fondan kiçik bir hissə də bizə düşə bilər. Bizə dediyim, yəni bu Şəkinin tarixi hissəsinin bərpasına. Çünki bərpaya önəm verirlər. Bundan əlavə bir dənə də məsələ var. Əgər abidə qoruna bilməyəsə hala gəlirsə, müharibə ilə ya da nə iləsə dağılırsa abidə, həmin abidəni siyahadan çıxardırlar. Bu da insanların, yerli əhalinin həmin abidəni qorumağa yönləndirir biraz. Belə-belə müsbət tərəflər var. Yəni, ümumi götürəndə ölkə adına maraqlı bir şeydir. Dünya üzrə minlərlə mədəniyyət nümunəsi var. Biri də bizim kimi baraca bir ölkənin nümunəsi də həmin siyahıya daxil edilibdir. Amma mən əminəm ki, heç kim gözləmir və heç kim də qeyri-adi bir dəyişiklik gözləməsin. Turizm üzrə zaten ölkədə işlər görülür. Onun içindəki başqa bir şey kimi, dünyanın hansısa ölkəsi ilə ya da hansısa regionla əlaqə qurub, ölkəyə gələn turistlərin sayını artırmağa çalışmaq kimi bu da kiçik bir şeydir. Ona görə yenə də xeyirli uğurlu olsun. Azərbaycan xalqını xüsusi ilə də Şəkili dostlarımızı təbrik edirik. Növbəti uğurlarımızı da sizlərlə bölüşməkdən böyük məmnunluq duyacağıq. Bu qədər. Təşəkkür edirik.